Belə, hörmətli tamaşaçılar, sonuncu gecənin döyüşü başlamaq üzrədir və iştirakçılar ringə dəvət olunacaq. Gecənin əsas döyüşü. Döyüşə dəvət olunur. 71 kiloqram çəkil edəcəksiniz. 71 kiloqram çəkil döyüş olacaq. Ringin qırmızı küncü Orxan Sadıqov, Halk ləqəbli Orxan Sadıqov. Uğur Ağcabədi klubunun təmsilçisi məşqçi Cavid Allahverdiyev. Ümid edirik ki, döyüş nəzərdə tutulub, yəni gecənin döyüşü statusunu doğrulacaq. Adətən, yəni bu cür döyüş gecələrində ən maraqlı hesab edilən döyüş sona saxlanılır. Təbii ki, digər döyüşlər də maraqlı alındı. Kifayət qədər maraqlı anlar yaşadıq. Və göy küncə mübarizə aparacaq idmançı Sahil Mirzəyev, Qarabağ İdman klubunun təmsilçisi. Dünya çempionu, dünya festivalının kəmər sahibi, Avrasiya çempionu, 6 döyüş, 4 qələbə, 2 məqlubiyyət. Pis oğlan, bad boy ləqəbli Sahil Mirzəyev. Amin Vəliyev də məşqçisi Sahil Mirzəyevin. Və belə hər iki idmançı ringdədir. Gecənin döyüşüdür. Orxan Sadıqov, Falk ləqəbli, ringin qırmızı küncündə mübarizə aparacaq. Və rəqib. 24 yaşlı, 1 metr 78 cm boylu, 71 kiloqram. Qarabağ döyüş klubunun təmsilçisi, onun məşqçisi Ramil Vəliyevdir. Dünya çempionu, MMA üzrə Avrasiya çempionu, 6 döyüşdə 4 qalibiyyət. Revanş döyüşü maraqlıdır.
Revanş döyüşü değildi. Bundan evvelki döyüşte Sahil Mirzayev galip gelmişti. Ve göreyim Dorhan Sadıqov məğlubiyyətə revanşını götürə biləcəyimi? Başlanğıcdan dərhal Sahil Mirzayev Göykünç hücuma keçir. Müdafiə olmağa məcbur edir Orxan Sadıqovu. Revanş baş tutacaqmı yoxsa? Bu dəfə də Sahil Mirzayev qalib gələcəkmi? Gözləyək. Arzul zərbələr Sahil Mirzayevdən. Bir daha təkrar edin. 5 round devam edə bilər bu döyüş. Təbii ki, vaxtdan əvvəl qələbə qeyd alınmazsa. Boğucu fəndə yetmək istəyirdi Sahil Mirzayev. Alamadı vəziyyətdən çıxır Orxan Sadıqov. Amma hələ ki, düzündü qolunu götürmək istəyirdi. Alınmadı və indi üstün tərəf Orxan Sadıqovdur. Vəziyyət çox tez-tez dəyişir. Bir anlıq nəzarəti itirdi Sahil Mirzayev, amma yenə də üstün tərəfə çevrilir. Rəqibin başına zərbələr indirir Sahil Mirzayev. Orxan Sadıqov müdafiə olunmaq məcburiyyətindədir. Ağır doğrucu fəndə alınacaq mı? Alınmadı. Rəqibi haviyə qaldırdı. Yerə vurdu Orxan Sadıqov. Boynunu vermədi. Bu çox önəmli idi Sahil Mirzayev üçün. Bir qədər tempo aşağı düşdü. Yaranmış durumla əlaqədar olaraq dizlə olmaz. Yəni yerdə dizlə başa zərbələr endirir Sahil Mirzayev hakim. Yerdə dizlə zərbə endirmək olmaz deyilir. Döyüş davam edir. Bir qədər nəfəs vermə imkanları oldu idmançıların, düzdür. Və indi Orxan Sadıqov üst yuxarıdan zərbələr endirir rəqibin başına. Boşluq axtardı. Tapa bilmədi. Aşağı vəziyyətdə də döyüş kifayə qədər gərgin keçir. Müdafiə olunur hələ ki Orxan Sadıqov. Sahil Mirzayevin zərbələri vardı, amma o qədər qüvvətli deyil və indi zərbələr seriyasına əl attı, amma tezlə dayandı Sahil Mirzayev. Boğmağa çalışırdı, alınmadı, öz altına düşdü Sahil. Orxan Sadıqov dirsəklə rəqibin başına təzyiq edir, zərbələr indirir. Yəni, bax, bu vəziyyətdə, təbii ki, dayanmaq ancaq rəqibin xeyrinə işləyir. Belə bir vəziyyət varsa, mümkün qədər zərbə endirmək lazımdır. Fərq yoxdur, hansı idmançı təbii ki. Sağ göstərdi, sol vurdu, amma yekunda öz altda düşdü Orxan Sadıqov.
çox güc sərf etdilər. Və birinci round başa çatır. Və idmançıların öz ifadələrinə baxdıqda sanki, yəni bu allacı da ola bilər təbii ki, yəni səhv edə bilərəm, amma sanki Sahil Mirzəyevin daha çox yorulduğu görünür. Orxan Sadıqov bir qədər yəni rəqiblə müqayisə etdikdə sanki onda yorğunluq rəqibə nisbətən daha azdır, amma təbii ki, bu subyektiv fikir olaraq görünə bilər. Odur ki, ikinci raundda müəyyən qədər daha qabarıq şəkildə yəqin ki, bu özü bir üzə verəcək. Gözləyək. Bir daha gedirik. Revanş döyüşüdür bu. Sahil Mirzəyev Orxan Sadıqova qarşı. Orxan qalib gəlsə revanş götürəcək. Sahil Mirzəyev qalib gəlsə demək ki, İlk, yəni bundan əvvəlki qələbəsini də olduğu kimi bu dəfə də rəqibdən daha güclü olduğunu sübut edəcək. Və ikinci round başlamaq üzrədir. İkinci 5 dəqiqə başlayır. Başladı. Bir zərbə dərhal da ayağa girir. Sahil Mirzəyev. Qaşında artıq çapıq var Orxan Sadıqovun, qan axır və indi boğucu fəndə getmək istəyir. Düzdür buraxdı, amma yenə də üstünlüyü davam edəcək Sahil Mirzəyevin. Qaşındakı çapıq indi nə dərəcədə ciddidir, yəni burada təbii ki, bunu da bir yoxlamaq lazımdır. Bəzən texniki nakautlar qeydə alınır, yəni idmançının əgər qanaxma çox güclüdürsə hansısa bir sağlığına, bir səhhətinə bir ciddi fəsad yarada biləcək zədələr varsa görüş yarımçıq dayandırılır və indiki məqamda Orxan Sadıqovun və indi boğucu fənd mümkün olacaqmı? Boğur rəqibi bu vəziyyətdən çıxa biləcəkmi Orxan Sadıqov? Qanaxması var Orxan Sadıqovun, amma döyüşü davam etdirməkdir. Gördüyümüz kimi iddialıdır, davam etdirir, üstədir indi özü. Bu vəziyyətdən nə isə edə biləcəkmi? Zərbələr indirir, tez rəqibi özünə yaxın sıxdı Sahil Mirzəyev. Demək ki, bu vəziyyətdə dayanmaq da olmaz, əgər dayanırsansa bir də təkrar edirəm, rəqibə dincəlmə şansı verirsən, üstə olan idmançı deyib ki, təziqi davam etdirməlidir. Ağırdorcu fənd təslim olacaq ya davam edəcək. İndiki məqamda Orxan Sadıqov çıxdı bu vəziyyətdən, qan su yerinə axır bu dəqiqələrdə. Sözün əsl mənasında hər iki idmançının qaş hissəsində böyük bir çapıq var. Və Orxan Sadıqov bu vəziyyətdə bir qədər də zərbələr endirsə, Sahil Mirzəyev üçün vəziyyət çox çətin olacaq. Üz gözləri qan içindədir idmançıların. Boğur rəqibi Orxan Sadıqov boğmağa davam edir.
çıxa biləcəkmi bu vəziyyətdən Sahil Mirzəyev? Boğlu təslim oldu, təslim oldu Orxan Sadıqov. Orxan Sadıqov rəqibini təslim olmaq məcburiyyətlə üzə qoyur və revanşını götürür. Üz gözlə baxın Orxan Sadıqovun, qan içindədir. Sahil Mirzəyev çox çalışdı, amma düşdüyü vəziyyətdən çıxa bilmədi. Üzgündür. Revanşını götürür Orxan Sadıqov. Bax, həqiqətən də gecənin döyüşü bu idi. Gecənin döyüşü statusunu doğrultdu. Çox üzgündür Sahil Mirzəyev. Bu dəfə qələbə qazana bilmədi. Amma çox qanlı bir döyüş oldu. Rəqibinə təskinlik verir Orxan Sadıqov. Və bu qanlı döyüşün qalibi Orxan Sadıqov, Hulk ləqəbli Orxan Sadıqov. Bax belə, mükafatlandırmaya dəvət olunur Dəmir Yumruq döyüş liqasının rəhbəri Yusif Əliyev və Olimpiya döyüş liqasının rəhbəri Eldar İsmailov. Gecənin döyüşü üçün xüsusi bir kəmər də var. Orxan Sadıqov bu döyüşün, gecənin döyüşünün qalibidir. Boğcu Fender rəqibinə qalib gəldi. Ağır döyüşün qalibi oldu Orxan Sadıqov. Və bu ağır keçən döyüşün təəssüratlarını bir qədər sonra bizimlə bölüşəcək Orxan Sadıqov. Bir daha baxırıq, ikinci raunda belə bir zərbəli üzdə qaldı Orxan Sadıqov. Döyüşü yenə parterə keçirdi Sahil Mirzəyev. Amma sonluq. Sonluq Orxan Sadıqov üçün istədiyi kimi alındı. Baxırıq həmin o boğucu fənd və bu da Sahil Mirzəyevin təslim olduğu o məqam, o an. Hələ ki, ringdə xatirə şəkli çəkilir, qalib Orxan Sadıqovla. Tərəfdarlarının xatirə şəkli çəkdiyini görürük. Axır ki, tələsdirdilər Orxan Sadıqovu. Və döyüşlə bağlı təəssüratlarını dinləyək Orxan Sadıqovun. Görək, revanş döyüşlə bağlı nələr düşünür? Bax, çox çətin döyüş oldu, qanlı döyüş oldu və dəfələrlə az qalırdı məqlub olasan, amma iradə göstərdi. Əsas iradədir, gücü, sağ olsun. Cavad müəllim çox əziyyət çəkdi. Bu əziyyət şüralları yerdə qoymadı. Sahibi də buradan deməkdən ki, gücü rəqibiydi. Ona bundan sonra döyüşlərində uğurlar edirəm. Buradan da məni izləyən ATV-də nə qədər maddəsi ona varsa, hamısına təhkim bildirəm. Allah-u Ekber! Biz də uğurlar arzulayırıq və növbəti müsahiblərim olacaq. Hələlik söz ötürürəm Pərvizə və müsahiblərimi gözləyirəm.